Tel kanal izləcilərimiz hal-hazırda Masazır qəsəbəsindəyik. Masazır qəsəbəsində yoncalıq deyən bir ərazidə 6 qaraj, tam təmirli 3+2 həyət evi təqdim edirəm sizlərə. Yəni o nə deməkdir 3+2? Yəni yuxarı tam 3 otaqdır, təmirli vəziyyətdədir. Aşağıda da lazım olsa evə çevirmək üçün 2 otağı da alandırmaq mümkündür əyetin bu hissəsində ikinci mərtəbə qalxan pələkəndir. Gördüyünüz kimi bu hissədə boş bir yeri var. Yəni burada gələcəkdə stolsuqlu otma yeri var və evin bu hissəsi giriş qapı hissəsidir. Altının qarajı da çox geniş, işıqlıdır. Bax belə bu qaytadır. Tam böyük bir həcmdə olan qarajdır. Döşəmə betondur, divar sıvanıb. Aşağının işıq xətləri də çəkilib. Yəni kombi xətlərini çəkmək çox rahatlı mümkündür. Bax gördüyünüz bu hissədə yuxarı mərtəbədə bölgü hissəsi var, yəni yuxarıda otaq yeri. Lazım olsa bu hissədən bağlayıb buranı bir otaq eləmək olar. Buranı da saxlama olar, sırf qaraş üçün. Yəni bəs qədər yer qalır. Yəni 5 metr kimi yer qalır. Və burada da bizdə əlavə bir dənə də belə bir otaq var. Buranın da pəncərəsi var və bu hissədədə bizdə hamam otağı yaratmaq mümkün, çünki burada yuxarıda hamam otağı var. Yəni burdan kanalaza isə qoşub birbaşa hamam otağı kimi istifadə etmək olar. Burdan da qapı quraşdırıb burda da mətbəx yaratmaq mümkündür. Yəni 2 oyalda rahat yerləşə bilər. Qiymət videonun sonunda deyiləcək. Qiymətlə bağlı endirim evə baxandan sonra mümkündür. Yəni lazım olsa qaraş kimi istifadə elə məsələzdə. Yəni buranı böyük bir zal də eləmək olar. Yəni maşın saxlamaq burda bəs kədə yer var. Yəni bura qonaq otağı olsa, yəni zal olsa, böyük həcmdə hər tərəfi ümumi hesablan 35 40 kvadrat yaxın belə bir yerdir. Burda da evin bu hissəsinə gələcək alacaq qapı qoysa tam evə keç keçirə bilər. Kombi xəttinin yeridir, qazın yeridir, cərəyan yeridir. Evin bölümünə keçməyə yer də var. Heyətin suyu ayrıca da bütün sayğaclaşdırıb tam hazır vəziyyətdədir. Evin yuxarısında olan təmirli olan otaqları göstərəcəm sizlərə və bu hissədən həyəti görürsüz, tam hazır vəziyyətdədir. Həyət Göyürbaş xamos yaşayışdı yaxınlığında orta məktəb də var, yaxınlığında şəhərə gedən avtobusa, metrosuna gedən marşrut da var. Yuxarı mərtəbədə Yuxarı də təhlükəsizdəyik. Yuxarı əvvəldə qeyd etdim ki, 3 otaqdır. Sağ tərəfdə bizdə belə bir mətbəximiz var. Və belə burada su xətləri çəkilib, qaz çəkilib, kombi xətti çəkilib. Tam təmiz və məktəx növbə üzü bizdə qonaq otağıdır. Yəni 2 aylıq arxa şəkildə yerləşə biləcək bir heyətdir. Yenə yəni, lazım olsa aşağıda bu qaydada da şərait yaratmaq olar. Amma hal-hazırda deyəcəyim qiymət bu vəziyyətdə verilir. Aşağıda təmirsiz verilir. Çünki aşağıda təmir olulsa tam fərqli qiymət olacaq. Müraciət olunsa onu da etmək mümkündür. Burda da yataq otağıdır. Bu evin ilkin qiyməti, start qiyməti 47.000 manat. Gəələlər yerində baxandan sonra da endirim olacaq. Gördüyünüz kimi yataq otaqlarıdır, genişdir, işıqlıdır, bağlı pəncərəsi yoxdur. Bu ən böyük yataq otağı budur. Orta ölçülüsü də budur. Bu hissədə bizə qonaq otağına baxdıq. Qiymət 47.000 manatdır və digər son baxacağımız yer hamam otağıdır. Allah xeyirini versin. Olmayanda qismət. Çox gözəl bir təklifdir. İstiqbal kanalımıza abunə olmağı unutmayın. Abunə olun ki, gələcəkdə satışa çıxacaq bina və həyət evlərlə bağlı olan video görüntüləri ilk evə sizdə izləyə biləsiniz.